Məlumat verdiyimiz kimi, Ermənistanda Azərbaycan dilində yayımlanan televiziya kanalının aparıcısı Diana Karapetyanla Azərbaycanın Real TV kanalının əməkdaşı arasında dialoq vaxtı gərgin anlar yaşanıb. Belə ki, canlı bağlantı zamanı erməni jurnalist "Artsaq" ifadəsini işlətməyə cəhd edib. Real TV-nin aparıcısı Vəfa Həmzəyeva dərhal müdaxilə edərək belə bir sual ünvanlayıb: "Əgər siz hələ də "Artsaq" deyirsinizsə, o zaman sülhdən necə danışmaq olar?" Azərbaycanlı jurnalist vurğulayıb ki, "Artsaq" ifadəsi artıq siyasi və hüquqi baxımdan qapalı mövzudur. Erməni aparıcı sözü gedən kanalın yaradılmasında əsas məqsədin dezinformasiyanın qarşısını almaq olduğunu desə də, Qarabağ məsələsində təməl prinsiplə bağlı yanlış mövqedə qaldıqlarını nümayiş etdirib. Ermənilər hələ də "Artsaq" deyirsə, o zaman sülhdən danışmaq olarmı? Globalinfo.az-a danışan politoloq Fərhad Məmmədov bildirib ki, burada söhbət ilk növbədə prosesdə sülh anlayışının hansı formada qavranılmasından gedir. Azərbaycanda yaşı 40-dan yuxarı olan şəxslər üçün ermənilərlə sülh Sovet dövründə olan vəziyyətdir. Halbuki biz o vaxt eyni dövlətdə yaşayırdıq. Ermənilər Azərbaycanda, azərbaycanlılar isə Ermənistanda yaşayırdı. Hətta bu həmrəyliyi əks etdirən mahnılar vardı və beynəlmillətçilik prinsipi üzərində qurulmuş, millətçiliyi inkar edən Sovet ideologiyası vardı. Nə indi, nə də gələcəkdə belə sülh mümkündür. İkinci məqam gənc nəslin sülh qavrayışıdır. Bu da bizim digər həmsərhəd ölkələrə münasibətimizlə bağlıdır. Məsələn, Gürcüstan, Rusiya, Türkiyə və İrana ən azı gediş-gəliş var və həmin ölkələrdə azərbaycanlı olduqlarına görə təqib edilməyib, iş görüb pul qazanmaq imkanı olan insanların sülh qavrayışıdır. Bu şəraitdə sülhün qurulması üçün Azərbaycan və Ermənistan böyük yol qət etməlidir. Ona görə bu gün biz sülh dedikdə ilk növbədə müharibənin olmaması, dövlətlər arasında əsas prinsiplərin müəyyən edilməsini və qonşuluq formatına çevrilməsini nəzərdə tuturuq. Yaxın 5-10 il ərzində isə dövlətlər arasında əməkdaşlıq, cəmiyyətlər arasında dialoq mümkündür. Politoloq məsələnin tarixi aspekti ilə bağlı deyib ki, bu hər iki ölkədə və cəmiyyətdə onilliklərlə formalaşan diskurs və narativlərdir. Bundan heç kəs imtina etməyəcək. Biz Ermənistan ərazisini Qərbi Azərbaycan, Yerevanı isə İrəvan adlandırmaqdan imtina etməyəcəyik. Onlar da həmçinin. Dövlətlər səviyyəsində Azər-Artsaq, İrəvan və başqa ifadələr həmin xalqların digər dövlətlərin bölgələrinə öz adlarını verməkdən başqa bir şey olmayacaq. Bu bir maneə kimi var. Heç kəs inkar etmir. Tarixi kitablar, qəhrəmanlar və sair. Ancaq hazırda aktual məsələ deyil. Bu gələcəyin məsələsidir. Bir yaxın illər ərzində ancaq dövlətlərin qonşuluq siyasətinə bir forma verilməsini, eyni vaxtda cəmiyyətlər arasında dialoq görəcəyik.